Biz Xəzər dənizi, Bakı-Tbilisi, Kars dəmir yolu vasitəsilə Çindən kargo qəbul etməyə başlamağa hazır idik. Lakin çox böyük həcmlərdə deyil. Biz aydın başa düşürdük ki, Çinin müxtəlif mənbələr vasitəsilə diversifikasiya olunmuş təchizat yolları var. Biz öz yolumuzu daha da cəlb edici etməyə çalışırdıq. Lakin bu yaxınlarda biz Çin şirkətlərindən bir neçə mesajlar aldıq ki, onlar kargo daşımalarını orta dəhliz vasitəsilə ciddi şəkildə artırmaq istəyirlər. Bu dəhliz Çində Azərbaycan, Xəzər dənizi və Gürcüstandan keçməklə ya Gürcüstanın dəniz limanlarına ya da Türkiyənin Qars şəhərinə daşımalı nəzərdə tutur. Bu bizim üçün yeni imkandır. Bizim nəqliyyat infrastrukturumuz tamamilə yenidir. Bu tamamilə yeni dəniz limanı. Xəzəryanı dövlətlər arasında ən böyük Xəzər donanması, dəmir yoludur. Əlbəttə ki, biz kargoda dramatik artım haqqında düşünürüksə, biz həmçinin nəqliyyatda yük aşırma potensialımızın genişləndirilməsinə də sərmayə qoymalıyıq. Çünki bizim bütün layihələrimiz mövcud kargo həcmlərinə və yavaş artan kargo həcmlərinə əsaslanır. Lakin bugün biz kargonun dramatik artırılmasına tələb müşahidə edirik. Buna görə aidiyyatı dövlət qurumlarımız tərəfindən təlimat verilmişdir ki, mənə hesabat versinlər ki, nə edə bilərik, dəniz ticarətimizin həcmini necə artıra bilərik, hansı ki 15 milyon tondur. Biz onu qısa müddət ərzində 25 milyon tona qədər artıra bilərik. Əlbəttə ki, bütün Azərbaycan vasitəsilə bu daşımaları həyata keçirmək üçün bizim Xəzər dənizi gəmisilik zavodumuzda yeni bələ gəmilərinin və tankerlərinin tikintisi də vacibdir. Başqa sözlə, bu yeni imkanlarla tamamilə yeni vəziyyətdir. Lakin biz əməkdaşlığımızı yalnız tranzit və daşımalar sahəsində görmürük, daha geniş şəkildə, çox yaxşı siyasi əməkdaşlığa malik olaraq, biz Çin şirkətlərini burada investorlar kimi görmək istərdik. Biz indi azad zonaların yaradılması prosesindəyik. Ələt azad zonası, hansı ki, ümid edirəm, ilk rezidentlərini gələn il qəbul edəcək. O həm də çox yaxşı yerdə yerləşir. Dəniz limanının yanında geniş ərazi, oradakı qaydalar beynəlxalq şirkətlər üçün çox cəlb edicidir.